Allah'ın yoluna çağırmak, yaxşını emretmek ve pisten çekindirmektir. Kalbin salih olmağın əlamətlərindən də biri insanın Allah'a olan sevgisində və Allah'ın dininə olan məhəbbətində, sevgisində sadiq olmasıdır. Və bu da insandan onu gərəkdirir ki, bu din insanın əsas məşğuliyyəti olmalıdır. Yəni, belə ki, insan Allah'ın dini pozulduğu zaman və həyatdan uzaqlaşdırıldığı zaman rahatlıq tapmamalıdır. Və həmçinin fəsadın yayıldığını gördüyü zaman sadiq mömin və daxili salih olan ən böyük dərdi, din dərdi olmalı və bu böyük dərdi digər dünyanın fani dərdlərindən öndə tutmalıdır. Əgər bir insan Allahın qadağalarının pozulduğunu görürsə və hədlərin zay olduğunu və dininin tərk olunduğunu və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnətindən üz çevrildiyini görürsə və bununla zaman qəlbi sakit, qəlbi soyuq, dili sakit, dili sakitdirsə o lal şeytan sayılır. Necə ki batillə danışan şeytan sayıldığı kimi. Yəni, məgər dinin bəlası belə insanların tərəfindən deyilmi? Yəni, onların yeməyi, içməyi, vəzifəsi salamat oldusa, dinə üz verənə məhəl qoymurlar. Hətta onların içərisində ən xeyirliləri belə kədərlənir. Kədərlənir, amma onun vəzifəsinə və yaxud da malına dil uzadıldığı zaman və yaxud da əl uzadıldığı zaman bütün gücünü sərf edir. Hətta inkarın bütün mərtəbələrini bacardığı qədər sərf edir. Bunlar, İbn-i Qayyim Rahimahullah deyir ki, bunlar Allahın gözündən düşməsi ilə yanaşı, Allahın qəzəbini qazanmaqla yanaşı, dünya baxımından da böyük bir bəlaya mübtəla olublar özləri də hiss etmədən. Və o da qəlblərin ölməsidir. Fə innəl qalbə kulləmə kənət həyatuhu ətəm, yəni insanın qəlbinin həyatına qədər tam olarsa və Allah üçün və Rasulü üçün qəzəblənməsi də bir o qədər güclü olar və Allahın dininə olan yardımı da daha kamil formada olar. Yəni, xülasə odur ki, yəni insan nə qədər imanında sadiq olarsa və Rəbbinin vədinə yəqini güclü olarsa və həmçinin daxili salih olarsa və Allah yolunda çalışar və savab umar, Allahın yəni hörmətləndirdiyi əmirləri, qadağaları təzim edər və Allahın haramlarına qarşı qısqanar, qeyrətli olar və həmçinin Allahın bəndələrinə nəsihət edənlərdən olar. Və bundan sonra isə gəlir, yəni bunun nə kimi səmərələri vardır. Yəni buna qədər əlamətləri idi, insanın daxilinin salih olmasının əlamətləri. İndi isə bunun səmərəsi, bəhrəsi. Həqiqətən insanın daxilinin sağlam olmasının böyük səmərələri vardır, gözəl aqibəti vardır. Həm dünyada və həmçində ahirətdə. Onlardan birincisi Allahı sevmək. Və Allah-u Teala'nın yəni belə bir insanla
beraber olması, onu dost tutması. Ve biz bundan önce de hadis götürdük ki, اِنَّ اللّٰهَ لَا يَنْظُرُ اِلَى اَجْسَادِكُمْ وَلَا اِلَى سُوَرِكُمْ. Allah-u Teala sizin bedenlerinize, suretinize, zahir görünüşünüze bakmaz. وَلَاكِنْ يَنْظُرُ اِلَى قُلُوبِكُمْ. Sizin kalbinize bakar. Ve Peygamber sallallahu aleyhi ve sellem eliyle, parmağıyla köküsüne işare edir. Ve başka bir hadiste buyurur, مَنْ عَادَ لِي وَلِيًّا فَقَدْ اَذَنْتُهُ بِالْحَرْفِ. Yani kim benim dostuma karşı düşmançılık ederse ben ona harp ilan ederim. وَمَا تَقَرَّبَ اِلَيَّ عَبْدِي بِشَيْنْ اَحَبَّ اِلَيْهِ مِنْ مَفْتَرَدْتُ عَلَيْهِ. Yani kulumu bana en çok yakınlaştıran, bana en sevimli olan farz ettiğim ibadetlerdir. وَمَا يَزَالُ عَبْدِي يَتَقَرَّبَ اِلَيَّ بِالنَّوَافِلْ حَتَّى اُحِبَّ. Ve kulum bana taraf nafile ibadetlerle yakınlaşmakta devam ederse nihayet ben onu severim. فَإِذَا أَحْبَبْتُهُ كُنْتُ سَمْعَهُ الَّذ۪ي يَسْمَعُ بِهِ. Eğer ben onu sevdimse, onun eşiden gözü, eşiden kulağı, gören gözü olarım. وَيَدَهُ الَّذ۪ي يَبْتُشُ بِهَا. Tutan eli ve yürüyen ayağı olarım. Demeli bunun semerelerinden odur ki, yani insan Allah'ın sevgisini kazanır, Allah'ın beraberliğini kazanır, Allah'ın dostluğunu kazanır. وَمَعْلُمْ اَنَّ اَوَّلَ مَا يَدْخُلُ فِي الْفَرَائِطِ وَالنَّوَافِ فَرَائِضُ الْقَلْ وَنَوَافِلِهِ. Belli bir meseledir ki ferzler ve nafileler değildiği zaman ilk önce yani kalp ibadetleri, kalpte olan ferzler ve kalbin nafileleri dahildir. Muaz ibn-i Cebel radıyallahu anh'a gelmiştir ki Peygamber sallallahu aleyhi ve sellemin bile dediğini işittim. اَحَبُّ الْعِبَادِ اِلَى اللّٰهِ تَعَالَى الْاَتْقِيَاءُ الْاَصْفِيَةِ. Kullar içerisinde Allah'ın sevimli olanlar takvalı olan ve saf olan kimselerdir. اَلَّذ۪ينَ اِذَا غَابُوا لَمْ يُفْتَقَدُوا. Yani onlar o kişilerdir ki iştirak etmedikleri zaman, yani mecliste olmadıkları zaman aktarılmır. وَاِذَا شَهِدُوا لَمْ يُعْرَفُوا. Ve iştirak ettikleri zamanda tanınmırlar. اُولَٰئِكَ هُمْ اَئِمَّةُ الْهُدَى وَمَسَابِحُ الْعِلْمِ. Onlardır hidayet imamları ve ilim çırakları. Yani insanlar arasında tanınmırlar ve insanlar onları aktarmır. Ama onlar Allah katında tanınan kimselerdir. وَاِذَا حَبَّ اللّٰهُ عَبْدًا تَوَرَدَتْ عَلَيْهِ أَسْبَابُ التَّوْفِيقِ. Allah Teala bir kulunu severse müvaffakiyetin sebepleri ona taraf yöneler, işler asanlaşar, dünya ve ahirette yaşayışı hoş olar. وَاَثْمَرَتْ لَهُ هَذِي الْمَحَبَّ ثَمَرَتْ يَانِيَ. Ve bu sevgi de onda çoklu hem dini ve dünyavi faydalar ortaya çıkardır. وَهِيَ مَا سَيَرِدُ ذِكْرُ فِي ثَمَرَاتِ الْآتِيَةِ. Ve bu da bundan sonra gelen semereler de buna aittir. İkinci semeresi ise, insanın dahilinin salih olmasını, ikinci behresi, semeresi, savabların artmasıdır. Ve bunların Allah katında kabul olmasıdır. Günahların bağışlanması ve silinmesidir. Allah Teala yalnız müttakilerden kabul edir. Müttakiler de kimlerdir? Onlar hem zahirini ve dahilini ıslah edenlerdir, düzeltenlerdir. فَجَاءَتْ عَلَى مَا يُحِبُّهُ اللّٰهُ وَيَرْضَهُ. Allah Teala'nın sevdiği ve razı kaldığı işler üzerinde olanlardır. Ve hemçin salih amel edenler. يَكُنْ لَهُ مِنَ الْفَضْلِ وَالْقَبُلْ عِنْدَ اللّٰهِ بِقَدْرِ مَا يَقُومُ بِقَلْبِ صَاحِبِ مِنَ الْيَقِينِ. Ve onun Allah katında kabul olması, kalbinde olan yakinin ve sevginin ve ihlasın ve korkunun miqdarına görədir. Və həmçinin digər qəlbdə olan əməllərə görədir. Allah Teala buyurur: "Lən yənəllallaha luhumuha və lə dimauha, və lakin yənəluhu təqva minkum." Yəni sizin kəsdiyiniz qurbanların nə ətləri, nə də qanları Allah'a çatar. Allah'a çatan sizin təqvanızdır. Və görürsən ki, iki kişi eyni ibadətə daxil olur. Eyni ibadəti edir. Namaz kimi, oruç kimi, sədəqə kimi, həc, dəvət və cihad. Amma onların arasında savab və mükafat baxımından göylə yer qədər fərq olur. Və bu da nəyə görədir? Qəlbdə olana görə, qəlbdə olan ibadətlərə görədir. Bax, namazdır. Eyni rükü olunur, iki nəfər çiyin-çiyinə durub. Eyni rükü, eyni səcdə, eyni qiyam. Ama görsen ki iki nəfərin arasında göylə yer qədər fərq var. Bu fərq nəyə görədir?
qəlbdə olana görədir. Deməli, insanın daxilinin salih olmasının səmərələrindən odur ki, savabların qat-qat artıq olması, əməllərin qabul olunması. Və bu barədə İbn Teymiyyə rəhiməhullah buyurur ki, فَالْمَحْوُ وَالتَّكْفِيرُ يَقَعُ بِمَا يُتَقَبَّلُ مِنَ الْاَعْمَالِ Deməli, əməllərin, o günahların silinməsi və kəffarə olması o qəbul olunan əməllərə görədir. وَاَكْثَرُ النَّاسِ يُقَصِّرُونَ فِي الْحَسَنَاتِ Yəni, bir çox insanlar yaxşı əməllər baxımından səhlənkarlığa yol verirlər. حَتَّى فِي نَفْسِ صَلَاتِهِمْ Hətta namazlarının özündə belə. فَسَعِيدُ مِنْهُمْ مَنْ يُكْتَبُ لَهُ نِصْفِهَا Onlar içərisində, namaz qılanlar içərisində ən belə xoşbəxti deyək, namazın yarısı ona yazılandı. Namazın yarısı. وَهُمْ يَفْعَلُونَ سِيَّتْ كَثِيرًا Onlar çox günahlar edirlər. فَلِهَذَا يُكَفَّرُ بِمَا يُقْبَلُ مِنَ الصَّلَوَاتِ الْخَمْسِ شَيْءٌ وَبِمَا يُقْبَلُ مِنَ الْجُمْعَةِ شَيْءٌ Yəni, hansı ki əməllərlə gəlir ki, namazlardır, cümədir və digər əməllərə görə günahlar silinir. Amma deyil, silinməsi nəyə görədir? O namazın deyil, qabul olunan hissəsinə görədir. Məsələn, 5 namazda nə qədər insandan qabul olubsa, onun miqdarına görə insanın günahlarından silinir. Ona görə biraz bundan silinir və biraz deyil, qıldığı cüməyə görə silinir. وَبَمَا يُقْبَلُ مِنْ صِيَامِ رَمَضَانَ شَيْءٍ آخَرَ Və həmçinin Ramazan orucundan qabul olunana görə silinir müəyyən qədər. Və həmçinin digər əməllər də belədir. وَلَيْسَ كُلُّ حَسَنَةٍ تَمْحُ كُلَّ سَيِّئَةٍ Yəni, hər yaxşı əməl, hər günahı silmir. بَلِ الْمَحْوُ يَكُونُ لِلصَّغَائِرِ تَارَةً Bəzən də silmək kiçik günahlara aid olur və bəzən də böyük günahlara Və bu da sözsüz ki, əməllərə görə əməllərin keyfiyyətinə qayıdır. Və nəvul vəxidu minəl əməl qad yəfəlu insan alə vəcxin yəkmulu fiyi ixlasuhu və ubudiyyətu lilləh fəyəqfirullahu ləhu bihi kəbəyir kəmə fit-tirmizi və ibn-i Məcə və qeyri an Abdülləh ibn-i Amr ibn-i Nasr radiyallahu anhümə Deməli, əməldən, yəni eyni növ əməldən Bir insandır onu kamil formada ixlasla Allah'a olan qulluğu doğrultmaqla yerinə yetirir və hətta deyir, onun deyir, böyük günahları belə silinir. Necə ki, Tirmizə gələn hədisdə Abdullah ibn Amr ibn As radiyallahu anhudan gəlir. Deyir ki, Yusahu bir raclu min ümməti yevməl qiyam. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü ümmətimdən Bir kişi insanların qarşısında çağırılacaqdır. فَيُنْشَرُ عَلَيْهِ تِسْعَةٌ وَتِسْعُونَ سِجِلَّ Və onun 99 əməl dəftəri açılacaqdır günahlarla. كُلُّ سِجِلِّ مِنْهَا مَدَّ الْبَصَرِ Yəni, hər bir əməl dəftəri də gözün gördüyü məsafə qədər böyüklükdə olacaq. فَيُقَالُ هَلْ تُنْكِرُ مِنْ هَذَا شَيَا Və deyiləcəksən, bunlardan, bu günahlardan hansı birini inkar edirsən mi? فَيَقُولُ لَا يَا رَبْ Deyəcək, xeyir, ya Rab. فَيَقُلْ لَا ظُلْمَ عَلَيْكَ Ve deyecek ki, bugün sana hiçbir zulüm yoktur. فَتُخْرَجُ لَهُ بِطَاقَ قَدْرَ الْكَفِ Ve onun için bitaqa, yani bir kağız, ovuç miqdarında, büyüklüğünde bir kağız çıxarılacaktır. فِيهَ شَهَدَنَا لَا اِلَهِ اِلَّا اللّٰهِ Orada لَا اِلَهِ اِلَّا اللّٰهِ şehadeti olacaktır. فَيَقُلْ اَيْنَ تَقَوْ هَذِي بِطَاقَ مَا هَذِي سِجَلَ Ve diyecektir ki, Bu qədər günahlarla yanaşı, yəni bu bir ovuç kağız nə edə bilər? Fətudav hədil bitaqa fi kiffə, əmən o şəhadət olan kağız tərəzin bir gözünə qoyulacaq. Və sicillətu fi kiffə, o 99 əməl dəftəri, o bir gözünə qoyulacaq. Fətəqulətul bitaqa və taşətü sicillət və bu bir kağız olan gözü ağır gələcək, o birisi yuxarı qalxacaqdır. Fəhədi həlu mən qaləbi ixlas, bu kimə aiddir? Bu hər adama aid deyil. Əgər hər la ilahə illallah deyənə aid olsaydı, yəni tövhid əhlindən cəhənnəmə girən olmazdı ki. Demək, Allah Teala tövhid əhlini böyük günahlara görə cəhənnəmlə hədəliyib. Demək, tövhid əhlindən zinadır və digər günahlara görə cəhənnəmdə yananlar olacaq. Amma bu insanda isə görürsən ki, bir dənə şəhadətlə o qədər əməllər. Demək, bu xüsusi bir haldır. Demək, bunda göründüyü ixlas və sidq nə dərəcədə olub ki,
Yəni o şahadət kəlməsi o qədər günahları basmasına səbəb olub. Və illə fəəlü kəbəllədiyən daxalunlar kullum kən yaqulun. Və o ki qaldı deyir, cəhənnəmə girən böyük günah sahibləri də, onlar hamısı la ilahe illallah deyirdilər. Və ləm yətərəcəh qovlum alə seyyət. Onların dediyi la ilahe illallah o günahlarını deyir, basmadı. Necə ki, bu insanda deməli, bu nəyi bildirir? Məsələ hara gətirir? Yəni qəlbə gətirir. Qəlbdə nə kimi mənalar olur. Və başqa bir ləfzdə gəlir ki, ən əmratən bəqiyyən, rahat kəlbən fi yevmin har. Yəni bir zinakar qadın isti gündə bir iti görür, quyunun ətrafında dolaşır. Qad ədlə əlisənəhu minəl ataşi və sudulan dilini çıxardıb. Və nəzəət ləhu muqaha, yəni öz qaloşunu deyir, və yaxud ki, o başmaq, çarıq. Çarığını çıxardır, fəzəqat hu bihi və onunla ona su verir. Fə ğufirə ləhə, deyir, ona görə bağışlanır. Və başqa bir ləfzdə, ənə həkənət bəqiyyə min bəqay bəni İsrail. Deyir, bəni İsrailin iznakar qadınlarından biri idi. Demək, Əbu Hüreyrə radiyallahu anhə gəlir ki, Peyğəmbər s.ə.v. deyir, beynəmə raculun yəmşi fi tariq, vacədə qusta şovkin alət tariq fə axara. Deyir, bir kişi yolla gedərkən yolda bir budaq görür, yəni tikan. Tikan budağı və onu itirir, uzaqlaşdırır. Fəşəkər Allahu ləhu, fəxafərə ləhu, Allah-u Teala onun əməlini qabul edir, onu bağışlayır. Və Əbu Hüreyrədən gəldiyi gələn hədisdə isə Peyğəmbər s.ə.v. deyir ki, daxalət imratun nar fi hirra. Deyir, bir qadın pişiyə görə cəhənnəmə düşür. Onu bağlayır. Ləhiyyə atamətə, nə özü yedirir, və ləhiyyə tərəqqətə, nə də buraxmır ki, o özü yesin. Təəkkülü min xəşəşlər, yerdəki, yəni qidalardan qidalansın. Hətta mətət və onunla ölür, yəni bağladığına görə, həbs etdiyinə görə ölür. Bunun səbəbi ilə cəhənnəmə düşür. Fəhədiyə səqatı qəlbi iman xalis, yəni bu birisi, yəni xalis imanla itə su verir və qəlbində o xalis iman olur və bağışlanır. Və illə fələyisə küllü bəğin səqat kəlbən yoxfər ləhə, yəni hər itə su verən zinakar bağışlanmır ki. Deməli, iman bu xüsusi bir haldır. Yəni qəlbində necə ixlas olub ki, yəni itə su verdiyinə bağışlanmasına səbəb olur. Yəni bəzi alimlər isə gətirir ki, burada bağışlanır nə deməkdir? Yəni bağışlanır, yəni qəlbində olan o günah istəyinin aradan qalxmasıdır. Yəni o yaxşılığına görə fəğafarallahu ləhə mənası odur ki, bəzilərlə olduğu kimi gətirir, yəni bağışlanır, günah bağışlanır. Amma bəzi mənalarda gəlir ki, yəni Allah-u Teala onun qəlbində olan günah istəyini itirir. Artıq, yəni o günaha heç bir istək qalmır. Və buradan da, yəni alimlər məsləhət görür ki, yəni insan hər hansı bir günaha mübtəla olubsa, ondan qurtula bilmirsə, gərək deyil, sədəqə versin. Gərək, sədəqə versin. Hətta belə baş verən hadisələrdən də bir də odur ki, yəni bir əyyaş bir insan olur. Yəni əyyaşlığı ilə, alqaşlığı ilə tanınan birisi. Və bir də görülək ki, bu məsciddədir. Və elə bilək ki, elə belə gəlib. Görülək, yox. Vaxt keçir, bu adam həqiqətən gəlir və əməlli başlı namaza başlayır. Və sonra maraqlanıb soruşurlar, necə oldu, deyirsən belə gəldin. Deyir ki, bir gecə idi, içki içmək istəyirdim, amma çörək yox idi. Deyir, o zibil də çörəksiz getmir. Və gedir dükana çörək almağa. Çörək alıb qaydanda, deyir, soyuq, gecə soyuq idi və it görür, ac it. Və aldığı çörəyi də itə verir. Və sonra evə gəlir və içmədən yatır. Və deyir, oyandığım zaman deyir, elə bir ki, qəlbimdə içkə qarşı heç bir istək qalmır. Yəni, tamamilə aradan qalmır. İndi görün, əgər bu heyvana olan yaxşılığı ilə o qəlbindəki o günah istəyi itdirsə, insanlara olan yaxşılıq sayəsində necə də, yəni o günah insanın qəlbindən qaldırılmaz. Deməli, bu məsələlər nədir? Deməli, insanın o savabların artması və qabuq hara qayıdır, qəlbdə olana qayıdır. Və qədər ki, hədərlədir, nə xəğusuna, həmçinin yoldakı o tikanı itirən insandır. İzzəkə bir iman, xalis imanla olduğuna görə o bağışlanır. Fə innəl əməl tətəfadalu bitəfaduli mə fil qulub binəl iman və l-ixlas. Ona görə buyurur ki, əməllər fərqlənir
qəlbdə olan iman və ixlasa görə. Ona görə deyir ki, bir səhvdə iki kişi durur, amma deyir, onların ikisinin namazının arasında göylə yer qədər fərq olur. Vaqiyə vəleysə kullu mən nəhə usuna şəvkin anətləri yuxfərlə. Yəni, yoldakı hər bir tikanı itirən insan bağışlanmır ki, deməli, ona görə qəlbdə olanın böyük yəni, təsiri vardır. Və həmçinin İbn Teymiyyə rəhməhullah bir sual verilir ki, hansı əməllər deyir, daha əfzəldir? Deyir, o əməl ki, deyir, sən orada o qəlbini tapırsan. Verin. Yəni, bu çox mühüm məsələdir də. Yəni, bəzən insanlar ancaq yəni, əməlləri çoxaltmağa diqqət yetirir, amma o əməlin keyfiyyətinə, necəliyinə, orada qəlbini tapıb-tapılmasına o qədər onu maraqlandırmır. Amma bəzən də ola bilir ki, onu az olub o cür çoxaltmaqdan daha yaxşı ola bilər, əgər onda qəlbini tapırsa. Deməli, sual verilir ki, hansı əməl daha əfzəldir? O əməl ki, insan orada qəlbini tapır. Qəlbini tapır. Deməli, buna diqqət etmək lazımdır. Bəzən ola bilər ki, yəni əməl, hər hansı bir əməl, yəni hədisdə gəlib, əfzəldir. Amma bu bir əməl isə, bu bir əməl. Ondan əfzəllik baxımından aşağıdır. Amma bu bir aşağı olan əməl isə deyir, fərdə görə o birisindən üstün ola bilir. Bu ibadət olaraq, yəni kimsə onu üstün eləyə bilməz ki, belə hədisdə Peyğəmbərsən belə buyurur. Amma fərdə görə deyir, fərqlənə bilirdir. Fərdə görə, yəni ola bilər ki, deyir, məsələn bu ən əfzəl əməldir, insan onun yerinə yetirir fikir həştarxanda, orada burada. Amma bir də var, o fəzilətdə aşağı olanı insan deyir, elə qəlbən yerinə yetirir, ondan da daha güclü ola bilir təsir. Buna çox şeyləri məsələn gətirmək olar. Məsələn, duanın özü olsun. Məsələn, indi bu vaxt üçün xüsusi bir dəlil yoxdur duanın qabul olmasına, elə deyilmi? Amma məsələn, gecənin üçdə birini dua qabul olunan vaxtlardan biridir. Məsələn, ola bilər ki, insan gecənin üçdə birində elə-belə dua etsin. Amma bu vaxtı insan elə qəlbən dua edə bilər ki, ondan da daha üstün olsun. Deməli, hara qayıtdı yenə? İnsanın, yəni, qəlbinə. Ona görə bu məsələləri, yəni, anlama, buna fiqh məsələsidir, yəni, ayırmaq lazımdır ki, insan düzgün yanaşsın. Məsələn, həmçin deyir ki, belə baxanda, müqəddəs olaraq, ən müqəddəs yer Məkkədir, yer baxımda mı? Amma deyir ki, elə yer ola bilər ki, başqa yerdə insan üçün ora daha əfsər olsun. Bir insan üçün orada fitnə ola bilər. Məkkə nə olsun? Fitnə olsun. Çünki Məkkədə sahablar çox olduğu kimi günahlar da ağırdır. Günahlar da ağır. Ona görə bəzi sahabələr Məkkədə yaşamaqdan qorxublar. Ona görə Taifə çıxıblar. Yəni, orada edilən günahla burada edilən günah bir deyil. Deməli, burada yenə hara qaytardı İbn Teymiyyə rəhməhullah? Yəni, insanın özünə deyil. O yerdə ki, deyil, sənin hansı yerdə ki, yəni sənin imanın daha yaxşı artır və qorunur, ora deyir, sənin üçün daha əfsəldir. Hətta sənin üçün, yəni bu ümumi olaraq Məkkədən üstün yer ola bilməz. Amma deyir, sənin üçün ora Məkkədən daha üstün olsun. Çatırdı məsələlər. Allah Teala buyurur ki, Lən yənəlallah lühumu həvələ diməəvə və ləkin yənəluh təqva minhum, minkum. Deyir, sizin deyir, kəstiniz qurbanlar, nə ətlər, nə qanları Allaha çatır. Allaha çatan sizin təqvanızdır. Deməli ki, insanlar, qurban kəsməkdə və həcdə həmçinin o hədiyyələri kəsməkdə müştərəkdirlər. Amma Allaha isə o kəsilən qurbanların qanı və əti çatmır. Allaha çatan deyil, qəlblərdə olan təqvadır. Fəyidə ürfə ənəl əməl zahiri yağdımı qadruha və yasxuru qadruha bimə fil qulb. Əgər bu bilinərsə ki, zahiri əməllər onun miqdarı böyüyür və azalır qəlbdə olana görə və məfil qulub yetəfadal və qəlblərdə olan da fərqlənir. Lə yərifu məqadirə məfil qulub iminəl iman illallah və qəlblərdə olan imanın miqdarını da yalnız Allah bilir. Arafəl insanu ənə mə qaləhur rəsulu kullu haq. Onda insan bilər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dediyi haqdır və onları bir-birinə vurmaz. Allah-u Teala Müminin surəsində buyurur ki,
وَالَّذ۪ينَ يُؤْتُونَ مَا آتَ وَقُلُوبُهُمْ وَجِلَ اَنَّهُمْ اِلَى رَبِّهِمْ رَاجِعُونَ O kişiler ki onlardan talep olunanı yerini yitirirler. Yani amel ederler ve kalpleri korku içerisinde olar. Tirmizi'de gelen rivayette Ayşe anamızdan diyor ki ya Resulallah, yani o kimdir ile korkan, zina ettiğine göre, içki içtiğine göre, oğurluk ettiğine göredir mi? Diyor ki, hayır ey Siddiqinizi, o kişidir ki oruç tutur, namaz kılır ve sedeke verir ve bununla yanaşı kabul olunmamasından korkur. Korkur ki kabul olunmayabilir. Ve hemçinin sahihinde gelmiştir ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, La tesubbu ashabi, benim de sahabelerimi söylemeyin. Ve vellezî nefsi biyedihi, lev enfık ahadukum mitle uhudin zeheben, mâ belegı muddâhedin ve lâ nasife. Nefsim elinde olan and olsun ki sizden biri Uhud dağı kadar kızıl harcılasa onların birinin bir ovucuna veyahut yarım ovucuna çatmaz. Yine hara gayetti. Gel bana ayet. Ve zelike ennel iman el kâne fî kulum hînel infâk fî evvel İslam. Hüsnü bu birinci ilk sahabelere ayetti de. Diyor, onlar İslam'ın evvelinde onlar harcılayırdılar. Ve İslam ehli az idi. Ve hemçinin o yayındırıcı amiller de çok idi. Ve buna sövk eden sebepler de zayıf idi. La yumkin ahada en yahsul lehu misle men ba'dahum. Yani onların elde ettiğini onlardan sonra gelen sahabeler bile elde edebilmir. Ve hada yu'rafu ba'du men zaqa'l umur. Yani bu bunu kim bilir? Bu işleri dadan bilir. İmtihanlardan çıkan الذي يحصل للناس hansı ki insanların başına gelen imtihanlar. Ve ma yahsul kul min el ahval muhtelif. Hemşe o kalplere üz veren müxtelif hallardan geçen. Ve hada mimma yu'rafu bi en Ebu Bekir. Ve artık bununla bilinir ki Ebu Bekir radıyallahu anhu kim hiç kese olabilmez. Fe innel yakin ve'l iman lezî kâne fî kalbi la yusâvi fî ahad. Çünkü onun kalbinde olan iman ve yakine hiç kesti beraber değildi. Hiç kesin imanı ve yakini. Ebu Bekir Ayyâş derdi ki mâ sebekahum Ebu Bekir bi kesreti salâtin. Diye Ebu Bekir radıyallahu anh diye onları ne çok namazla ne de çok oruçla diye ötmemiştir. Velâkin bi şeyin vakara fî kalbihi. Ötmesi nedir? Kalpte o yerleşen bir şeye göreydi. Ve hem için diğer sahabeler, hansı ki Peygamber sallallahu aleyhi ve sellem'le yoldaşlığı olup, ona iman getirip onunla vuruşurlar. Yani onların imanına, yakinine onlardan sonra gelenler şerik olabilmezler. Demek hülas odur ki, emellerin fazileti ve sevabı sadece zahiri görünüşe göre değildir. Kalplerde olan hakikate göredir. Ve insanlar da kalplerde olanla birbirinden farklanır, büyük şekilde farklanırlar. وهذا مما يحتج به من رجع كل واحد من الصحابة على كل واحد ممن بعدهم فإن العلماء متفقون على أن جملة صحابة أفضل من جملة التابعين. Ona göre alimler ittifak ediblər ki ümmilikte sahabeler sonradan gelen tabiinlerden hamısından yani üstündür. İbn-i Kayyim rahimehullah deyir ki Abu Darda böyle demişti. Ya habbeza nevmul ekyasi ve fitruhum. Deyir, bu ağıllı insanların yuxusu ve onların da yemesi necə də üstündür, gözəldir. Keyfe yağbinuna qiyamel hamqa ve savmahum. Deyir, necədir onlar bununla axmaqların deyir qiyamını ve orucunu üstəliyirlər. Ve zerratu min sahibi taqva afda min emsal cibal ibadet min el muhtarrin. Ve deyir ki takva ehlindendir. Zerre kadar bir emel o gürrelenmiş ibadet edenlerin dağlar kadar ibadetinden üstündür. Hakikaten bu dehşetli bir sözdür. Bu edille ala kemali fiqh sahabe. Bu da diyor sahabelerin fiqhinin diye kamilliğine. Abu Darda sahabe olup ona delalet ediyor. Ve taqadum ala men ba'dahum fi kulli hayr. Bütün hayırda başkalarını ötmesine delalet eder. Yani deyir ki, yani necə olur ki o ağıllı insanlar adına onlar yatdığı halda gecə namaz qılanları ötürürlər. Yedikləri halda deyir, onlar oruç tutanları da qabaqlayırlar. Fa'lam anna al-abd inma yaqta'u manazihi ila Allah bi qalbihi wa himmati la bi badanihi. Deyir, bil ki insan ahirətin yollarını qəlbi ilə və himməsi ilə
qət edir bədəni ilə yox. Və təqva fil haqiq təqval qulub. Təqva deyildiyi zaman bu qəlblərin təqvasıdır. Əzaların təqvası deyildir. Allah Teala Həcc surəsində buyurur ki: "Zəlikə və men yu'azzim şə'air Allah fe inna min təqval qulub." Yəni kim Allahın dini ayinlərini təzim edərsə bu qəlblərin təqvasından irəli gəlir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurmuşdur ki, təqva burdadır, yəni qəlbdədir. Deməli ağıllı insan sağlam qətiyyətlə məsafəni qət edir və uca himməsi ilə və sağlam niyyəti ilə və az bir əməllə. Adaf adaf mə yaqtaul fariq min zəlikə mə'at-təbil kəthir və səfəri şaq. Başqa birisi məsələn yorğunluqla, uzun səfərlə qət etdiyindən daha çox bu az bir əməllə və doğruluqla qət edir. Və başqa bir yerdə deyir ki, elmin fəzilətlərini sayarkən 72-ci ənə sahibəl ilm əqallu təəbən və əmələn və əksəra əcran. Deyir ki, əsl elm sahibi onun yorğunluğu az olan, əməli az olan və əcri çox olandır. Və ətəbir hədə bir şəhid. Bu, sənin bunu dəlilləndiyi götür. Fə innə sunna vəl ucara yu'anunəl əməl şəqqə bi ənfusihim. Vəl üstəd əl müəllim yəcrisu bi yəmuru və yənhəhum. Və yürihim keyfiyyətəl əməl. Və yaxudə ədəaf mə yəxudunəhu. Deyib, baxın, deyib. Sənəm işçilərdə, fəhlədi və yaxud da muzlu işçilərdi. Görsən ki, onlar ağır iş görürlər. Amma onları öyrədən, onların başının üstündə duran, görsən onlar deyib, bunu et, bunu etmə və əməlin deyib, formasını onlara göstərir və deyib, onların deyib, qazandığından, maaşdan qat-qat artıq qazanır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, bu mənaya işarət edərək buyurur ki, "Əfdalul əməl əl-imanu billahi vahdəhu." Əməllərin ən əfzəli tək olan Allaha iman gətirməkdir, sonra cihaddır. Sonra cihaddır. Deyir, cihad nə? Cihad insan canını, yəni sərf eləməsi və o hansı ki əziyyətlərə qatlaşır orada, qılınc zərbələri. Vəl-iman ilmul qalb. Amma iman isə nədir? Qəlbin elmidir və qəlbin əməlidir. Və deyir, bu əməllərin ən əfzəli sayılır. Ma anna məşaqqatul cihad fawqa məşaqqati. Sözsüz ki, cihadda olan əziyyət daha çoxdur. Və hədə li anna al-ilmə ya'rifu maqadir al-a'mal və maratibaha və afadilaha min mafdul. Çünki ilm sayəsində artıq əməllərin mərtəbələri, hansı üstün, hansı aşağı olduğu bilinir. Və racihaha min marcuh, hansı daha racih, marcuh olanı. Fə sahibu la yaxtınəs illə afdaləm. Ona görə insan deyil, elm sayəsində ən əfzəl olanı seçir. Ən əfzəl olanı. Ona görə şeytanın, İbn-i Qayyim Rəhmanın şeytanın yollarını, qaplarını zikr edərkən, hansı ki 6-cı qapısında çalışır ki, əməl görəndə ki, məsələn, şirk eləmir, bidət eləmir, böyük günahlar eləmir və həmçinin kiçik günahlardan da uzaq olmağa çalışır və sonda çalışır ki, İki əməldən fəziləti aşağı olanı etdirsin ona. İki əməldən. Yəni bu vaxtı məsələn, bu əməl də oluna bilər, bu da oluna bilər. Ona görə onu yönəldir ki, görür ki, bu əməl edəcək. Deyir ki, bunu elə, şeytan deyir, bunu elə. Məsələn, misal olaraq, yəni misallar çox ola bilər. Məsələn, gecənin sonunda az qalmış, məsələn, istiğfar daha əfzəldir. Yəni, gecə namazından sonra süpəh bir 10 dəqiqə, 15 dəqiqə qalmış ən əfzəl əməl istiğfardır. Quran oxumaqdan da əfzəldir, namazdan da əfzəldir. Allahdan bağışlanma diləmək. Amma şeytan gəldi, Quran oxu. Yəni, hətta orada da belə istəyir ki, insan çox savab qazanmaz. Ona görə insan elmi olmalıdır ki, yəni ən əfzəli öz yerinə qoysun. Vəl-əmilu bilə ilm yadun ənəl fadilə fi kətrətli məşəqqə. Deyir, elmi olmadan əməl edən insan elə bilir ki, fəzilət məşəqqətin çoxluğundadır. Fəhu yətəhəmməl məşəq və inkən mə yu'ani mafdulə. Görsən, o əziyyətlərə qatlaşır. Baxmayaraq ki, onun çəkdiyi əziyyət savabda aşağı olan bir əməldir. Və rubbə əməlin fadil və mafdul əkthər məşəqqətə minhu. Və ətəbir hədə bi həli sıddiq və inə afdul ümmə. Sən deyib, baxın, ola bilər ki, bəzi əməllər vardır ki, fəzilətli əməldir, amma məşəqqəti çox deyil o qədər.
sen bunu deyir Abbekir radıyallahu anh halıyla deyir müqayisə edə bilərsən. O məlum ənnə fihi men huwa əksər amələn və həccən və savmə və salatın və qiraatın minhu. Bu da aydın məsələdir ki, Abu Bəkir radıyallahu anh'dan daha çox əməl edən, daha çox həcc edən, daha çox oruç tutan, daha çox namaz qılan və Quran oxuyan da var idi. Amma yenə Abbekir radıyallahu anh onların hamısından yəni üstünə. Nəyə görəncə ki, Abu Bəkir Ayyaş deyir ki, "Vəlakin bişeyin və qara fi qalbihi." Deyir, qəlbində yerləşən o yəqinə görə.